Avropa standartlarına uyğun dünyada yeganə olan müalicəvi Naftalan nefti və unikal müalicəvi Naftalan günəşi 100 illik tarixi olan Kroş şəhəri Naftalanda yerləşən sehirli Naftalan müalicə mərkəzi 350-400 nəfərə kimi pasiyentlərə 1 və 2 nəfərlik eləcədə lüks otaqlar təklif edir. Bütün otaqlar televizor, soyuducu, sanitar qovşaq və internetlə təmin olunub. Müalicə mərkəzində eko, ultrasəs müayinə, laboratoriya, fizioterapiya, müalicə diaqnostik otaqları fəaliyyət göstərir. Sehirli Naftalanda Naftalan vannası, masaj, parafin, hidrokolon terapiya, ozon terapiya, traksiya, limfadrenaj, serogen və başqa müalicələr tətbiq olunur.